Salam, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Görüntülərimiz Ordubad rayonunun Tivi kəndi məktəbinin həyətindəndir. Bəlkə Muxtar Respublikada ən geniş bağı olan məktəbdir, bir o qədər də abaddır. Binanın önündə də, arxasında da 4 dərəcə qızılgüllər əkilib, 2 dərəcəli əkin arasında da dekorativ şam ağaçları. İki göz istəyir ki, bu gözəlliyə tamaşa eləsin. İlkin yazdan dibdən kəsildi kollar. 2-3 ay müddətində 1 metrdən də artıq boy sürürlər. Sisək açırlar, sisəklər bir-birindən təravətli. Rəhbərəkləri də var. Buradakıların rəngi çoxu açıq qırmızıdır, ancaq tində olanlar da var. Bağa çox gözəl xidmət ediblər, əmək keçən hər kəsə təşəkkür edirik. Yeni qumqumalar da var, 2-3 ay müddətində davamlı sisəklər sovuşacaq, yeniləri açacaq. Demək olar ki, ilk sisəklərin vaxtında gəldik. Salam Zahir, sabahın xeyir. Əsər. Qeyd elədim bu işdə mənə gecən hər kəsə təşəkkür edirəm. Baş bağbağın kimdir? Sən də əməyin az olmuyor, təvazökarlıq eləmə. Su kəsirəndə kim gedir vurur? Azərbaycanda bəlkə belə bir bağı yoxdur. Min dənə qızıl gül kolu olar burada. Binanın arxasında nə qədər var? 4 zərcədir. Bu tərəfdə 2, 4, 6 zərcə. Getdikcə deyəsən, ləhlərin sayı artır. Təkcə tam məktəbin, tam orta məktəbin qabağında deyil. İdarənin qarşısında da zərcə-zərcə qızıl güllər, dekorativ ağaçlar var. Ambulator mən də qəyən qarşısında da o tərəf istiqamətində gedirəm. Bəlkə 100 metr uzunluğunda olar, bax. Qara gilas. Bu obirlərdən biraz gec yetişir. Mən Ukraynada xidmət eləmişəm, orada qara gilas çox idi. Belə qızarırdı, biz əsgər idi. Tez özümüz verdik gilasa, yetişməyəndə biraz acı olur, sonra şirinləşir. Kətdə də bir neçə həyətdə olmalı idi. Mikail müəllimin həyətində olmalı idi. Aşağı məhəllədə Ələmicin həyətində var idi. Rəhmətli Əkbər çıxıb üstündə gilas yesin. Ayağı ilişib qalır, qanadın arasında düşə bilmiş. Həmçir də qanad-qanad kəsir, Əkbəri xilas edir. Çoxdan açılanlar da var, soruşmaq üzərədir, bu çiçək yeni açıb, təravətlidir. Əzəndə gözəl iyi gəlir, ancaq bu qədər əçəkləri toplayıb, onların şirəsini çıxadıb, ətir düzətmək olar. Ləhlər arasında olan otlar sərqə ilə biçilib, dırmıqlanıb. Hər kolun dibi gölməsə kimi düzəldilib ki, rahat su içsin, suvarmaq da asan olsun. Bu qədər ağacı suvarmağın özü çətin işdir. Məktəbin özünün suyu var. Dibi çayından bir qol ayırıblar, 63 şilangdır. Bunun rəngi bir başqadır.
məxmər kimidir. Əjdə Rəhmədova müraciət edirəm daim izləyicimiz. Baxsın görsün bizim bağ necə bağdır. Analoğu var Azərbaycanda belə bir qızıl güllü bağ. Qızıl güllərin yanında bir cəviz tingi var. Onu həyətdən uzaqlaşdırmaq lazımdır. Ola bilsin ki, yeni sortlardan da çox boya atmır. Ancaq yenə də olsun, onun havası digər ağaçlara imkan vermir, boya atsınlar, inkişaf eləsin. Bağ yeni salınanda hər şagirddən xahiş eləmişlər ki, kimin imkanı nəyə çatır həyətlərində olan tiklərdən, kilanlar pöylərindən gətirsin. Hər şagird də bir qədər peyin gətirmişdi ki, torpaq abadlaşsın. İlk olaraq məktəb direktoru Elman müəllim idi, onun dövründə məktəb tikilib istifadəyə verilib. Bundan sonra Müşabə müəllim, Məhəmməd müəllim, indi də Nəsir müəllimin rəhbərliyi altında Zirşən Tam Orta Məktəbi fəaliyyət göstərir. 2 gündən sonra son zəy olacaq. Bəlkə onda iştirak edə bilməyədim. Mənim özümün də dövlət imtihanı var. Bu il buraxılış. Sinifi Ayhangilin sinifidir. Yaxşı nəticə göstəriblər. Ayhanın balı 625-dən çoxdur. İkinci şans da var. Əlava Səkinə də 600 ətrafındadır. Digər şagirdlərimiz də yaxşı nəticə göstəriblər. Binaların dörd bir ətrafı qeyd elədiyim kimi qızılgül kolları, dekorativ ağaçlardır. Bir qədər ərazidə də meyvə ağaçları əkilib. Heyvadır, cırgilanarlar gözə dəyir. Burada peyvas bir gilasdır. Akasiyadır. Biraz çox yer tutur bu. Bağın kənarlarını əkmək lazımdır. Hansı meyvənin tumlarından da çıxadıb səriflər qurusub gələcəkdə əkmək üçün. Gilas tumlarına oxşuyurdu. Fızır gilanarları peyvast eləmək olar. Bunların da başqa bir dadı var. Şampan gilanarlar boyca da böyük olur. Meyvələrə də iri olur, ancaq bunlar qədər dadlı olmur. Cırgilanarlar şirin olur. Onun tərkibində mikro elementlər daha çoxdur. Qırma da burada çox yer tutacaq. Tutum peyvasta olunmamış halıdır. Əgər bu peyvastan sonra böyüksə, haradasa 100 kvadrat metrlik bir ərazini
gölgə altında saxlayacaq. Vaxtında belə ağaçlar dağın kənarına köstmək lazımdır. 100 metr deyirdim bağın uzunluğu, 100-dən çoxdur elə. Buradan o başa qədər mənim təxminimcə 80-90 olar. Qızıl güllərdən başqa həyətin başqa hissəsi də var ki, orada 50 metr olar. Sovet hökumətinin vaxtında Tivi kənd məktəbin təmir eləmədilər. İstəyirlər burada yeni bir məktəb tiksinlər, başladılar. Bir daş qoydular, yarımçıq qaldı. Qismət 2004-cü iləymiş. Məktəb tikildi, elə həmin ildə istifadə verildi. Arada bir dəfə də əsaslı təmir olunub. O müddət ərzində şagirdlər, köhnə məktəblər onun 5 gün təhsillərini davam etdiriblər. Su çox olmalıdır, artıq buraxlar bura. Bir neçə qolu ayrılıb. 1, 2, 3, 4, 5, 6, 7 cərcədə burada ağaçlar var. Qeyd elədiyim kimi çox cırcı yanardı. Tədricən onları yenilərini əvəz eləmək olar. Olab Zavid, nəsər, çox sağ ol. Bu quş yuvaların təbiətin dostları şagirdə düzəldib hamısı. Nə eləmək lazımdır ki, Zavid, bu quşlar yuvalarına gəlsinlər? Ağaçların gövdələri həftədə bir, 10 gündən bir ağardılır ki, zərər verici həşəratlar ağaçlara ziyan vurmasın bu gündə. Bir qismi ağardılıb yenidir. Yağış dağlarda tez-tez ağartmaq lazımdır. Hava quraq olanda bir həftə 10 gün müddət davam edir. Suyu hərdən dəyişmək lazımdır ki, quru yerlər də islansın. Burada əsas ağac ilasıdır. Bilmirəm, biz çox istəyirdi uşaq vaxtı, yoxsa hər kəs ağac ilası çox istəyir. Çıxardıq bir ilasın üstündə 5-6 nəfər, doyunca yeməyincə düşməzdi. Doyuna qədər dənəli yerdik, sonra dənəsini çıxardardıq. Ziyanlıymış gör, bağırsaq da tıxanma verə bilərmiş ancaq uşaq üçün. Ona qədər fərqi yoxdur. Buradakı yuvanın içində saman da var, hazırdır. Öz sakinlərin gözləyir.
Bir yuvada heyva ağacının üzerine bağlanıp. Buradaki gilası meyveleri dümağdı. Bence biraz kölgeye düşü buna göre. Turş mezadır ya, onun lezzeti de turş da ondadır. Gilas yetişti gerek başlayasın. Vaxtı geçir. Qızarmamış qurtlanır bu qara ləkələrin hamısı qurt. İnkişaf eləyib deşir çıxacaq çölə. Ağaçların gövdələrini artmaq üçün bu məhluldan istifadə olunur. Əhəngdir deyəsən. Ölçü iləndir mən deyəsən. Düzgün ağaçmıram ancaq. Yerdən yarım metr və yaxud 30-40 cm hündürlüyündə olmalıdır. Yayın ərəfəsindəyik. Bir neçə gündən sonra yaz tərk edəcək ölkəmizi. Uzaq havalar ilə də istinməyib dağlarda. Yenə buludlar cövlan eləyir. Dünən şiddətli külək əsdi. Yetişən tutun meyvələrin tökdü. Bundan sonra qədər də yağış bizə ehtiyac yoxdur. Təsərrüfat vaxtıdır, ot biçimi gəlir, meyvələri yetişir. Yetərin qədər bizi yubadıbdır bu il təbiət. Bir başqa yuvada alça ağacın üstündə bir yerdə, iki, dördü o tərəfdə. Üç bu tərəfdə, bəlkə görmədiklərim də var. Bir yuvada burada bunu yəqin ki külə yaxşırıb. Hələ ağacın üstünə də bəlkə etməyib, qarındaq üçün də dəm var. Buğda tərəflər ki, quşlar gəlib yuva qursun burada. İndi asa bilməyəcəm sonra. Öz yerinə qoyaram. Bir neçə gündür video görüntülər çəkib paylaşa bilmirdim. Özüm də darıxmışdım. Bəlkə də bir-iki gün ara vermişəm, danışmağa da yadırğamışam. Görüntülər hər şeyi izah eləyir, danışır. Bəlkə də mənim danışmağıma ehtiyac yoxdur. Sağ olun, hörmətli izləyicilər. Növbəti videolarda görüşərik. Sağ olun.